iki hərbi qulluqçumuz ildırım vurması nəticəsində vəfat etdi. Kürdə batan üç nəfərdən birinin meydi tapıldı. Gəncədə güclü yağış fəsadlar törətdi, Goranboyda isə sel körpünü uçurdu. Lənkəranda ağır yol qəzası, ölən və yaralılar var. Qəzadakı qaçqın düşərgəsi bombalandı, yüzlərlə ölü və yaralı var. ATV Xəbərin saat 18-i olan buraxılışını təqdim edirik. Studiyada Ayşən Hüseynovadır. Hər vaxtınız xeyr olsun, hörmətli tamaşaçılar. Fövqəladə Hallar Nazirliyinin qaynar xəttinə paytaxtın Səbail rayonunda dənizə yaxın açıq ərazidə yanğın olması barədə məlumat daxil olub. Əməkdaşımız Rüstəm Mikayılzadə hadisə yerindən xəbər verir. Salam Rüstəm, buyurun, eşidirik sizi. Salam Ayşən, hər vaxtınız xeyir, tamaşaçıları da salamlayıram. Bəli, Səbail rayonunun Bayıl yaşayış massivində bir təxminən yarım saat öncə başlayan yanğının hazırda söndürülməsi ilə bağlı işlər aparılır. Yanğının burada yerləşən tullantı materiallarından baş verdiyi ehtimal edilir. Hazırda Fövqəladə Hallar Nazirliyinin əməkdaşları, Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşları yanğının söndürülməsi ilə bağlı fəaliyyətlərini davam etdirirlər. Biz bura gələrkən yanğınla bağlı yanğının artıq məhdudlaşdırılmasına dair məhdudlaşdırıldığını gördük və hazırda burada baş verənləri izləyirik. Növbəti saatlarda tamaşaçılarımızı və ümumiyyətlə sosial media hesablarında da İctimai Televiziyanın sosial media hesablarında da bu barədə ətraflı məlumat verəcək. Bizdən hələlik bu qədər, söz sizdədir Ayşən. Təşəkkürlər Rüstəm ətraflı məlumat üçün. Lənkəranda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Boladi kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Paytaxt sakininin idarə etdiyi avtomobil eyni istiqamətdə hərəkətdə olan digər mini maşını ilə toqquşub. Qəza zamanı sərnişinlərdən biri hadisə yerində ölüb. Hər iki avtomobildə olan ümumilikdə 7 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alaraq Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Faktla bağlı araşdırma aparılır. Saat 12:40 radələrində Ələt Astara Magistral yolunun Lənkəran rayon Boladi kəndindən keçən hissəsində baş vermiş ağır yol nəqliyyat hadisəsi ilə bağlı 5 nəfər kişi cinsli, 1 nəfər qadın, 1 nəfər uşaq qapalı kəlli beynin travması, çənə sümüyünün sınığı, dəqiqləşdirilməmiş koma diaqnozları ilə Lənkəran rayon Mərkəzi Xəstəxanasının təcili yardım şöbəsinə daxil olub. Yaralılara zəruri ilkin tibbi xidmətlər göstərilib. Az yaşlı və 1 nəfər qadın vəziyyətlərinə uyğun olaraq reanimasiya şöbəsinə müalicəsi davam etdirilir. Digər yaralıların da müalicəsi təcili yardım şöbəsində davam etdirilir. Qeyd edək ki, hadisə nəticəsində həkimə qədər bir nəfər ölüm faktı təsdiqlənib. Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yanğın baş verib. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə və Xüsusi Riskli Xilas Etmə Xidmətlərinin qüvvələri cəlb olunub. Yanğın nəticəsində ümumi sahəsi 60 kvadrat metr olan iki otaqlı mənzilin bir otağının yanar konstruksiyaları 12 kvadrat metr sahədə yanıb. Yanğın qısa müddətdə söndürülüb. Təhlükəsizlik tədbirləri çərçivəsində 5-i az yaşlı olmaqla 62 nəfər bina sakini təxliyə edilib. Tovuzda bir neçə gün əvvəl avtomobillə birlikdə kürdə batan üç nəfərdən birinin meydi tapılıb. Aparılan axtarış nəticəsində meyit Kür çayının rayonun Əyyublu kəndindən keçən hissəsində aşkarlanıb. Meyit şişərək suyun üzərinə çıxıb. Onun kimə məxsus olmasını müəyyən etmək mümkün olmayıb. Meyit müayinə və şəxsiyyətinin müəyyən olunması üçün Məhkəmə Tibbi Ekspertizasının Patoloji Anatomiya Birliyinin Tovuz rayon şöbəsinə təhvil verilib. Xatırladaq ki, iyunun 3-də Tovuz rayonunda 4 nəfərin olduğu avtomobil Kür çayına düşüb. Onlardan biri üzərək xilas olsa da, digər 3 nəfər batıb. Faktla bağlı Tovuz rayon prokurorluğunda araşdırma aparılır. Goranboy rayonunda leysan xarakterli yağış yağıb. Nəticədə rayonun bir sıra kəndlərindən əkin sahələri və bağlardan sel keçib. İki kəndi birləşdirən alternativ körpü uçub. Əraziyə Goranboy rayon suvarma sistemləri idarəsinin texnikaları və canlı qüvvəsi cəlb olunub. Selin törətdiyi fəsadlar aradan qaldırılır.
Dünən gün ortadan sonra yağan yağış səbəbindən Gəncənin də bəzi hissələrini su basıb. Sel suları küçələrdə bir sıra çətinliklər yaradıb, avtomobillərin hərəkətinə mani olub, elektrik enerjisinin verilməsində fasilələr yaranıb. Hazırda Gəncədə yağışlı hava şəraiti davam edir. Ankara da sellə mübarizə aparır. Belə ki, güclü leysan Türkiyə paytaxtının müxtəlif rayonlarında nəqliyyatın hərəkətini iflic edib. Ankaranın bir sıra məhəllələrində, xüsusilə Sincan rayonunda yeraltı keçidlər və metro stansiyalarına su dolub, onlarla nəqliyyat vasitəsi də su altında qalıb. Bələdiyyə işçiləri xüsusi texnikalarla sürücülərə və sərnişinlərə kömək ediblər. Əlverişsiz hava şəraitinə görə Ankaranın bir hissəsində yerüstü ictimai nəqliyyatın və metronun hərəkəti dayandırılıb. Paytaxtın digər rayonlarında uzun tıxaclar yaranıb. Zərər çəkənlər barədə hələlik məlumat verilməyib. Meksikada ilin əvvəlindən anomal isti səbəbindən 90 nəfər həyatını itirib. Ölkənin Səhiyyə Nazirliyinin məlumatına görə təkcə mayın 29-undan iyunun 5-nədək anomal istinin təsiri nəticəsində 29 nəfər ölüb. Təxminən 2000 adam günvurma şikayəti ilə xəstəxanalara müraciət edib. Yaxın günlərdə də ölkədə həddindən artıq yüksək temperatur dalğasının davam edəcəyi proqnozlaşdırılır. Xroniki xəstəlikləri olan şəxslərə müəyyən saatlarda çölə çıxmamaları tövsiyə olunub. İslandiyada vulkan püskürməsi sahiliyanı Grindavik şəhərinə və məşhur geotermal kurorta aparan yolu əhatə edib. Görüntüləri şərhsiz təqdim edirik. İsrail ordusu Qəzza zolağına hava və quru hücumu təşkil edib. Qəzzadakı Nüseyrat qaçqınlar düşərgəsi bombalanıb, yüzlərlə ölü və yaralı var. Yaralıların bölgədə yeganə xəstəxana olan Əl-Əqsa xəstəxanasına yerləşdirildiyi bildirilib. İsrail ordusunun Qəzza zolağında keçirdiyi yeni əməliyyat çoxsaylı insan tələfatına səbəb olub. Xüsusilə Nüseyrat qaçqın düşərgəsinə endirilən zərbələrdə itkinin daha çox olduğu bildirilir. Məlumata görə düşərgəyə hücum nəticəsində 210 fələstinli həyatını itirib, 400-dən çox yaralı var. Fələstin prezidenti Mahmud Abbas, Fələstinin Birləşmiş Millətlər Təşkilatındakı nümayəndəsinə İsrailin Qəzza zolağının mərkəzindəki Nüseyrat qaçqın düşərgəsində hücumlarının nəticələrini müzakirə etmək üçün BMT Təhlükəsizlik Şurasının fövqəladə iclasının çağırılmasını tələb etməyi tapşırıb. İsrail ordusu, polisi və kəşfiyyat orqanının birgə bəyanatında bildirilib ki, Nüseyrata endirilən hava zərbələri nəticəsində iki ayrı bölgədən 4 İsrailli girov azad edilib. Bu arada Tel-Əvivdə qəzada qalan digər girovları azad etməyə çağıran növbəti aksiya keçirilib. Yolları bağlayan etirazçılar girovların hamısının azad edilməsini tələb ediblər. Polis aksiyanı dağıtmaq üçün su şırnaqlarından istifadə edib. Bir neçə etirazçı nəzarətə götürülüb. Hazırda Qəzza zolağında 120 İsrailli girov qalır. Onlardan 43-ü İsrail tərəfindən ölü hesab edilir. İsrailin baş naziri Benyamin Netanyahu bütün girovlar ölü və ya diri geri gətirilməyənə qədər dayanmayacaqlarını bəyan edib. Fransanın cənubunda Tuluza və Kastr şəhərləri arasında avtomobil yolunun tikintisinə qarşı yüzlərlə insan etiraz aksiyasına çıxıb. Polis əməkdaşları ilə etirazçılar arasında toqquşma baş verib. Nəticədə azı 5 nəfər xəsarət alıb. Polis gözyaşardıcı qazdan istifadə edib. Etirazçıların bəziləri isə polis əməkdaşlarına Molotov kokteyli atıb. Etirazı yatırmaq üçün əraziyə 1600-ə yaxın polis və jandarm cəlb olunub. Yolun tikintisinin əleyhinə olanlar hesab edir ki, layihə reallaşarsa ətraf mühitə ciddi zərər dəyəcək.
Cənubi Koreya, Şimali Koreya ilə sərhəddə quraşdırılan səs gücləndiricilər vasitəsilə radio yayımını bərpa edib. Bu barədə ölkə prezidentinin administrasiyası məlumat yayıb. Belə ki, sərhədyanı rayonların sakinləri Şimali Koreya senzurasının nəzarətində olmayan xəbərləri və digər verilişləri işlə biləcəklər. Rəsmi Seul bunu Şimali Koreyanın davam edən tullantı hücumlarına cavab adlandırıb. Avropa parlamentinə seçkilər davam edir. Bugün Avropa İttifaqına daxil olan daha 21 ölkə səs verməyə qatılıb. Qeyd edək ki, səs vermə iyunun 6-sı başlayıb və bugün seçkilərin sonuncu günüdür. Avropalılar ümumilikdə 720 deputat seçməlidir. Bundan sonra parlamentarilər siyasi baxışlarından asılı olaraq fraksiyalar yaradacaqlar. Növbəti mərhələdə Avropa Parlamenti Avropa İttifaqının əsas orqanlarının tərkibini, o cümlədən Avropa Komissiyasının rəhbərini seçəcək. İranda prezidentliyə ilk qadın namizəd Zöhrə Elahiyan növbədən kənar prezident seçkilərində iştirak etməmək qərarına gəlib. Bu barədə siyasətçi X sosial şəbəkəsində açıqlayıb. Xatırladaq ki, Zöhrə Elahiyan iyunun 1-də namizəd kimi qeydiyyatdan keçib. Mayın 30-undan iyunun 3-ünədək İranda prezident seçkiləri üçün namizədlər qeydə alınıb. Seçki komissiyası 278 nəfərdən 80 siyasətçinin sənədlərini qəbul edib. İştirakçıların yekun siyasının iyunun 13-ünədək açıqlanacağı gözlənilir. Qeyd edək ki, İran prezidenti İbrahim Rəisinin helikopter qəzasında həlak olmasından sonra ölkədə iyunun 28-inə növbədən kənar seçkilər təyin edilib. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden və onun Fransalı həmkarı Emmanuel Macron Cənubi Qafqazla bağlı birgə bəyanatla çıxış ediblər. Bəyanata əsasən Birləşmiş Ştatlar və Fransa Cənubi Qafqazda beynəlxalq hüquqa, suverenlik, sərhədlərin toxunulmazlığı və ərazi bütövlüyü prinsiplərinə riayət əsasında ədalətli və davamlı sülhün bərqərar olmasını tərəfdarıdır. Qeyd olunub ki, Birləşmiş Ştatlar və Fransa regionun bütün xalqlarının rifahı naminə Cənubi Qafqazda gələcək regional inteqrasiyanı dəstəkləyir. Azərbaycan Xarici İşlər Nazirliyi Gürcüstanın Sxınval bölgəsində keçirilən qondarma parlament seçkilərini tanımır. Bu barədə Məlumat Nazirliyin qondarma seçkilərlə bağlı bəyanatında yer alıb. Vurğulanıb ki, Xarici İşlər Nazirliyi Gürcüstanın suverenliyini və ərazi bütövlüyünü dəstəklədiyini bir daha təsdiqləyir və qondarma seçkiləri eləcə də onun nəticələrini tanımır. Rusiya sülh məramlarının Qarabağdan çıxması davam edir. Goran dəmir yolu stansiyasında 50 yük platformasına 60 avtomobil, Bərdə dəmir yolu stansiyasında isə 8 platformaya 12 yanacaq çəni yüklənərək Rusiya istiqamətinə yola saldıb. Hazırda Goranda daha 67 avtomobil yüklənməyə hazırlanır. Qeyd edək ki, 2020-ci ilin 10 noyabr bəyanatı çərçivəsində Azərbaycan ərazisində müvəqqəti yerləşdirilən Rusiya sülh məramlı kontingentinin ölkəmizdən çıxarılmasına aprelin 16-sında başlanılıb. Kremlin açıqladığı məlumata görə, sentyabrın sonuna dək prosesin tam başa çatdırılması nəzərdə tutulub. Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının iki hərbi qulluqçusu Mayor Baxışlı Baxış Elşənoğlu və Əsgər Nağıyev Əli Elşənoğlu ildırım vurması nəticəsində vəfat edib. Hadisə hərbi qulluqçuların Lənkəran Sərhəd Dəstəsinin xidməti ərazisində dövlət sərhədinin mühafizəsi üzrə xidməti vəzifələrini icra edərkən baş verib. Faktla bağlı araşdırma aparılır. Allah rəhmət eləsin. Albalı dərmək üçün ağaca çıxan Lerik sakini ehtiyatsızlıqdan yerə yıxılıb. Təcili xəstəxanaya çatdırılan şəxsin vəziyyəti ağır qiymətləndirilir. Hadisənin təfərrüatlarını süjetdən biləcəyik. Lerik sakini 44 yaşlı Rayz Ramazanov albalı dərmək və ağacdakı yarpaqları təmizləmək üçün çıxdığı ağacdan yıxılıb. Hadisə axşam saatlarında Lerik şəhəri ərazisində baş verib. Çıxmışdı ağaca. O yarpaq dərmək üçün sonra bir işinə ağacıydı. Oradan şey eləməyə, o arku var, arku. Onun üstünə ayağın qoydu. Mən pəncərə oturmuşdum evin, şey, evdə. Çağırdım, ədə, eləm, ora çıxma, ayağın sürüşər orada. Yox, atası sürüşməz. Sürüşməz. Mənim, getdim, oturum şeydə, mənim də tarım məni vurub. Elə qaravatda oturdum. Bir də gördüm, səsi uşaqlar qışqırdı. Qışqırdı, bir də gördüm, qaçdı. Gəldi, gördüm, o asfaltdadır.
başı şey qova üstə dəyib. Ali bir əli bu qırdı, sonra başı da yerə dəyib. Rəz Ramazanov ağır vəziyyətdə Lənkəran rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə çatdırılıb. Həkimlər ona kəllə beyin travması, hər iki qolun mil sümüyünün tipik yer dəyişən sınığı, çənə sümüyünün sınığı və hər iki gözün hematomiyası diaqnozu qoyublar. Beş rayonuna 1980-cı il təvəllüdlü kişi cinsli şəxs qapalı kəllə beyin travması, çənə sümüyü sınığı, mil sümüyünün, hər iki mil sümüyünün tipik yerini dəyişən sınığı diaqnozu ilə təcili yardım şöbəsinə daxil olmuş. Xəstəyə ilkin zəruri tibbi xidmət göstərildi, instrumental müayinələr aparıldı. Xəstənin vəziyyəti ağır olduğu üçün reanimasiya şöbəsinə hospitalizasiya olundu. Hazırda xəstənin müalicəsi reanimasiya şöbəsində davam etdirilir. Şəmkirdə bir gündə 36 baş iri buynuzlu heyvan tələf olub. Sahibi heyvanların dərman zəhərlənməsindən öldüyünü deyir. Elə baytarlıq xidmətinin də ilkin rəyi belədir. Səbəbin dəqiqləşdirilməsi üçün isə araşdırma aparılır. Şəmkirdə bir fermada 36 inək bir günün içində tələf olub. Təsərrüfat sahibi deyir ki, hadisə heyvanlar dərmanlandıqdan sonra baş verib. 48 baş iri buynuzlu malımı çimizdirmək üçün baytar həkimindən, aptekdən. Niastol adı ilə aldığım, bir də Grialin adı ilə aldığım dərmanla gətdim, heyvanı çimizdirdim. Bir saat ərzində demək olar ki, 36 baş heyvan demək olar ki, təmiz məhv oldu, qırıldı. Digər heyvandarlıqla məşğul olanları isə dərmanın həqiqətən də niastol məhlulu olmasına şübhələnir. Bunu 810 qramı bir inəyi öldürür. Bu dərmandır mı? Ya bəlkə bilərəkdən mi, ya başqa bir şey ola bilər. Bilərəkdən bir inəyi öldürmək olar. 3 ailənin 10 illik çörəyidir bu. Hadisədən dərhal sonra Qida Təhlükəsizliyi Agentliyi və Baytarlıq Xidmətinin yerli bölmələri tərəfindən ilkin araşdırma aparılıb. Biz çatana qədər ardasa bir xeyli ölmüşdü. Çöldə qalanlardan 2-3 dənəsinə müdaxilə ilə müalicəyi apardıq. Bir də fermanın özünə bir 6 başa qədər irbunizliyi var. Sağaldı, qalan da tədbirlər görürük. Elə dərman var 30%-dır, sən bunu az qatma, ya dərman var 10%-dır çoxda. Faizin düzgün ölçülməsi. Nəzərə alınmalıdır. Heyvanların tələf olmasının əsl səbəbi akta tərəfindən götürülmüş nümunələrin laborator müayinələrinin nəticələri elan olunduqdan sonra bilinəcək. COP29-un hazırlıq iclası oktyabrın 11-də, sessiya öncəsi görüşlər noyabrın 4-də baş tutacaq. Tarixlər Almaniyanın Bonn şəhərində keçirilən BMT-nin iqlim dəyişmələri konfransı zamanı açıqlanıb. COP29 sədrliyi ilə BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyası arasında rəsmi məktub mübadiləsinə dair sənəd imzalanıb. Mərasimdə Azərbaycanın ölkə statusunu təsdiqləyən məktubların mübadiləsi həyata keçirilib. Qeyd edək ki, COP29 noyabrın 11-dən 22-sinə dək keçiriləcək. Şamaxıda ötən gün başlayan Hava Şarları Festivalı bugün axşam saatlarına dək davam edəcək. Artıq ikinci ildir təşkil edilən festivalda müxtəlif forma və dizaynda hava şarları Meysəri kəndi üzərində nümayiş uçuşu keçirir. Tədbirin əsas məqsədi ölkəmizin, o cümlədən festivalın təşkil olunduğu Şamaxı rayonunun turizm potensialına töhfə verməkdir. Festival zamanı konsert və əyləncə proqramı da təşkil olunur. Çində Əjdaha Qayıq Festivalından öncə keçirilən ənənəvi yarış baş tutub, görüntüləri şərtsiz təqdim edirik. Hörmətli tamaşaçılar, bizim bugünə çatdıracaqlarımız bunlardan ibarət idi. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Salamat qalın.